Fransa prezidenti Emmanuel Macronla Amerika Birləşmiş Ştatlarının Uber şirkəti arasında gizli sövdələşmə olduğu üzə çıxıb. Bu barədə Fransa parlamenti komissiyasının hesabatında bildirilib. Məlumatə görə Uber Fransa hökumətində ən yüksək səviyyədə özünə müttefiklər tapıb. Bildirilib ki, bu Emmanuel Macron və onun kabinetinin üzvləri arasında qeyri-şəffaf, ancaq imtiyazlı əlaqənin göstəricisidir. Məlumatə görə şirkətlə əməkdaşlığa dair qərarlar dövlət səviyyəsində şəxsi maraqlar baxımından aparılıb. Emmanuel Macron Fransanın Ça diyanazir olduğu dövrdə Uberla bağladığı gizli sövdələşmə sayəsində şirkətin sürücüləri üçün təlim saatlarını 250-dən 7-yə endirə. Fransanın vergi idarəsi şirkətin ofislərində axtarış apardığı zaman Uberin nümayəndəsinin Emmanuel Macrona SMS göndərdiyi də hesab ata əksinə tapıb. Radio France bildirib ki, Uberin maraqlarının lobicisi olan Marc Marcant Macronun prezidentlik kampaniyasını maliyyələşdirməkdə kömək edib. 2022-ci ilin iyulunda qismən George Soros fondlarından biri fəndən maliyyələşdirilən beynəlxalq araşdırmacı jurnalistlər konsorsiyumu bildirib ki, Emmanuel Macron Fransa'nın iqtisadiyyat naziri vəzifəsində çalışdığı zamanda Uber-ə kömək edib. Xatırladakı Uber Amerika Birləşmiş Ştatlarının taksi xidməti göstərən dünyaca məşhur şirkətidir.